İnsan ömür boyu kim olduğunu axtarır. Bunu tapanda isə artıq həyatdan nə istədiyini yaxşı bilir. Çünki cəmiyyətdəki vəzifəsini tapmış olur. Hansı peşənin nümayəndəsi olmaq istədiyini anlayır. Həyatının vacib bir parçası iş olur. İş mühiti ikinci evimizə çevrilir. Günümüzün əsas hissəsini orada keçiririk. Elə məhz bu səbəbdən də hər kəslə, kolleqalarımızla düzgün münasibət qurmaq əsas şərtlərdən biridir. İşə yeni başlayanlar öncə müşahidəçi rolunda olmalıdır ki, hər kəsi düzgün analiz edə bilsin. Dosyana qurulmuş rəhbər-kollektiv münasibəti aydındır ki, daha effektiv olur. Psixoloqlar isə qeyd edir, iş mühitində olan mübahisələr insanları gərginləşdirir və sinir sisteminə mənfi təsir göstərir. Həddindən artıq agresivlik insanın iş effektivliyini azaldır. Hər kəs işində uğurlu olmağa çalışır. Təbii halda ki, bu asan məsələ deyil. Bu yolda bir çox maneələr var. İstəyərdim ki, bu çətinliklərlə qarşılaşan qəhrəmanımızın hekayəsini dinləyək. Görək o, hansı problemlərlə qarşılaşır. Mən kariyerama başlayarkən sırf tamam başqa bir sahədə başladım, amma belə deyim, bir qrup formasında musiqi sahəsinə daxil olarkən bir müddətdən sonra öz yoldaşlarım tərəfindən artıq belə deyim, bir yoldaşlıq xəyanətinə desək uğradım və bu məni hal-hazırdakı musiqi sahəsinə kurs idarəçiliyinə qədər gətirib çıxartdı. Həmin o an mənim üçün dönüş nöqtəsi oldu. Hər bir insanın qarşısında çətinliklər olur, sadəcə olaraq o çətinliklər qarşına duranda və sən arxaya çəkilsən, heç vaxt istədiyin yerə nail ola bilməzsən. Uğur və kariyera yüksəlişinə nail olmaq üçün səbir və özünə inam ən vacib şərtlərdən biri hesab edilir ki, o, hər çətinliyin öhdəsində gəlməyə, kariyerada nailiyyatlı olmağa açar sayılır. Araşdırmalara əsasən, uğura gedən yol seçilən peşəni sevməkdən və onun peşəkarı olmaq üçün atılan addımlardan keçir. Uğur yaxşı maaşdan çox inkişaf vəd edən kariyera seçimidir. Onun üçün aparılan mübarizədir. Elə həyat özü də mübarizədir. Bir bunu öyrəndim ki, bu yolda davam edirsinizsə, hisslərimizlə yox, hirslərimizlə hərəkət etməliyik. Çünki hirslə irəli gedən insanın qabağında heç bir maniyyə dura bilməz. Əksinə, maniyyələri aşdıqca insan həvəsi gəlməlidir. Necə ki, yaydan çıxmış ox necə sürətdə atılır, bax o qaydada sürətlə irəli getmək lazımdır. Kariyerada uğur əldə etmək üçün birinci mübariz olmaq lazımdır. İkinci isə insan heç vaxt deməməlidir, mən hər şeyi bilirəm. İnsan hər zaman mən heç nə bilmirəm və irəli getməliyəm və öyrənməliyəm. Hətta olur ki, mən də tələbələrimdən belə öyrənirəm, ən balacasından tutmuş yekəsinə kimi. Yəni, insanın ətrafında hər tip, hər növ, hər çeşiddə insan olmalıdır ki, hər kəsdən biraz-biraz nəsə öyrənəsən. Uğurlu olmaq hər kəsin arzusudur. Arzulara isə uzaqdan bir xəyal kimi baxmaq yerinə onlar yaşamaq daha gözəl deyilmi? Hərəkətə keçməyin vaxtıdır. Ümid ilə.